İyulun 16-sında Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında Partiyanın Gənclər Birliyinin Davamlı İnkişaf Məktəbi layihəsi çərçivəsində işğaldan azad olunmuş ərazilərin ərzaq təhlükəsizliyində rolu mövzusunda seminar keçirilib. Tədbiri açan YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov mövzu ilə bağlı məlumat verib. Seminarda YAP İdarə Heyətinin üzvü, Milli Elmlər Akademiyasının müxbir üzvü, Aqrar Elmləri doktoru professor Amin İsmailov çıxış edərək 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfərimizin harda yaşamasından asılı olmayaraq bütün Azərbaycanlılarda qürur hissi yaratdığını bildirib. Vurğulayıb ki, 30 ilə yaxın müddətdə torpaqlarımızın azad edilməsi, tarixi sahibinə qaytarılması arzusu istəyi ilə yaşayırdıq. Bugün isə işğaldan azad edilmiş torpaqlarda həyata keçirilən quruculuq və bərpa işlərindən bəhs edirik. Dövlət başçısı İlham Əliyevin qətiyyəti, Azərbaycan ordusunun gücü, qüdrəti, torpaq, vətən sevgisi, xalqımızın birliyi, həmrəliyi sayəsində tarixi qələbəmizə qovuşduq. Amin İsmailov bildirib ki, dövlət başçısı İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunan video formatda müşavirədə işğaldan azad edilmiş ərazilərimizdə quruculuq və bərpa işləri ilə bağlı hökumət qarşısında konkret vəzifələr qoydu. Azərbaycan dövlətinin tarixi qələbəmizdən dərhal sonra bu ərazilərimizdə quruculuq və bərpa işlərinə başlaması bir tərəfdən zəfər sevincimizin, digər tərəfdən isə malik olduğumuz iqtisadi və maliyyə imkanlarının təqdimatıdır. Ulu Öndər Heydər Əliyevin düşünülmüş və məqsədyönlü siyasətinin son 17 ildən artıq dövrdə Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsi Azərbaycanın bütün sahələrdə təcrübəsinin nümunəviliyinə geniş imkanlar açdı. Prezident İlham Əliyevin sərəncamı ilə təsdiqlənən Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər işğaldan azad edilmiş ərazilərdə görüləcək işləri özündə ihtiva edir. Müstəqillik dövründə ölkəmizin aqrar sahədə əldə etdiyi uğurlara, təcrübəyə, islahatlara diqqət çəkən Amin İsmailov bildirib ki, bu təcrübələrin işğaldan azad edilmiş rayonlara yönəldilməsi, sahibkarlıq fəaliyyətinin təşviqi, bunun üçün zəruri olan proqramların həyata keçirilməsi, heyvandarlıq və bitkiçilik sahəsində infrastrukturun qurulması və digər məsələlər mühüm əhəmiyyətə malikdir. Amin İsmailov kənd təsərrüfatı baxımından potensiala malik işğaldan azad edilmiş ərazilərimizin inkişafının Azərbaycanın iqtisadi cəhətdən daha da güclənməsində böyük rol oynayacağını qeyd edib. Ərzaq təhlükəsizliyi o baxımdan əhəmiyyətlidir ki, təsəvvür edin, 20% ərazi işğal altındadır. Həmin ərazidə yaşayan insanlar köçkün vəziyyətində Azərbaycanın digər ərazilərində həmin ərzaqla təmin olunmalıdırlar. Burada tək bir 20% ərazidə olan ərzaqdan söhbət getmir, burada iki dəfə artıq ziyanından söhbət gedir. Bizim mənfur qonşularımız oradan ildə neçə yüz min ton taxıl istehsal edib aparırdılar üzərinə. İndi bugün həm bizim insanlarımız ora qayıdıb o əkin yerlərini istifadə edirlər, maldarlıqla məşğul olacaqlar, həm özləri üçün onu istehsal edəcəklər, həm də ümumi özlərin ehtiyacından artıq miqdarda istehsal edəcəklər. Hökumətə tapşırıqlar verilmişdi cənab prezident tərəfindən və ciddi işlər aparılırdı. Bugün əlbəttə ki, müvafiq nazirliklər tərəfindən təhlillər aparılıb. Layihə iştirakçısı olan gənclər keçirilən görüşün onların gələcək fəaliyyətləri, karyeraları üçün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıblar. Hesab edirəm ki, Azərbaycanda hələ ki bu cür layihə yox idi və mənim bu ilk layihədə iştirak etməyim mənim üçün qürurludur. Çox faydalı bilgilər alırıq və bugünkü mövzu da onlardan biridir. Aqrar Elmlər doktoru Amin İsmailovla bugün bir görüş keçirdik və bu da çox digər görüşlər kimi çox maraqlı keçdi. Artıq məcburi köçkünlər öz diyarlarına, öz vətənlərinə qayıdır və bu da deməkdir ki, ən münbit, ən məhsuldar torpaqlarda bir daha əkin və s. davam edəcək. Bu da Azərbaycanın inkişafı deməkdir. Hesab edirəm ki, bu layihə Azərbaycanda keçirilmiş ən prestijli layihələrdən biridir və bu layihənin iştirakçı olmağımla qürur duyuram. Bizim üçün çox maraqlı görüş olduğunu mən hesab edirəm. Xüsusilə tədbir zamanı bir çox mənim narahat edən suallarımı Amin İsmailova şəxsən yönləndirdim və bu barədə böyük belə deyək məlumatlarla qarşılaşdım və hesab edirəm ki, hər bir gənc üçün müasir dövrümüzdə, xüsusilə Qarabağ qələbəsindən sonra çox önəmli bir mövzu olduğunu düşünürəm. Daha sonra gənclərin çoxsaylı sualları cavablandırılıb.